Hörmətli izleyiciler, kanala abone olup like etmeyi unutmayın. Yeni pensiya qanunvericiliyinə əsasən indeksasiyada iki əsas dəyişiklik var. Birincisi, pensiya məbləği əvvəlki ilin rəsmi inflyasiya səviyyəsinə deyil, orta aylıq əmək haqqıdakı artım faizinə indeksasiya ediləcək. İkincisi, pensiyaların baza hissəsi ləğv edildiyi üçün artıq keçmiş baza hissə deyil, bütövlükdə pensiya məbləği indeksasiya olunacaq. FİMİDƏ az xəbər verir ki, bunu iqtisadçı ekspert Vüqar Bayramov, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin gələn ay pensiya məbləğlərinin indeksasiya ediləcəyi ilə bağlı açıqlamasını şərh edərkən deyib. Ekspert bildirib ki, gələn aydan ciddi dəyişiklik olmazsa, pensiyaların məbləğində 7% artım ola bilər. Əvvəlki illər pensiyanın yalnız baza hissəsi indeksasiya olunurdu. Yeni qanunvericilikdə isə bu anlayışdan artıq istifadə edilmir. Gələn ildən isə məbləğindən asılı olmayaraq bütün pensiya məbləğinə indeksasiya tətbiq ediləcək.